Nedir ona kaldı? Lan o sen bir ağa evsin lan efendim. Nedir işte? Affetmem ben lan. Amin Seydi'ye topu kabul eder. Kesin balkona yakınlaşıp. Amin. 1-51 özü zerbe indirdi Mehdi Cennet ile ela saklayır. Amin ise daha sonra topu ondan uğurluyor. Rice iskamette ötürme. Nicolas Reisel maçta vurulan yegane golun müellifi de merkeze ötürme. Ferman Lopez karşısında boşluk var. Glesio Bonk ötürme. Bonk'tan becerme meydançasına ve gol. Meydançasında yok karşılığı yaranlar ve gebele futbolcuları indi. Sürekli hücum teşkil edebilirler. Nicolas Reisel türde 2 gelir gebele. Reisel Rıvla Muradov'la oynuyor. Rıvla'nın zerbe. Ödübe alınmadı indi. Yeniden gebele derhal. Muradova tərəf gəldi, Ferran Lopez. Ferran Lopez hücuma davam etdirir, cəlmə edəcəsə onu ötürmə çıxıb. Bir doğru zərbə gol! Əliyev onu topu ilə barda barır, amma ikinci topu Klesio Bauk. Meydan mərkəzində topu qəbul edir, sağ zatda qismət Aliyev hücuma qoşulur. Klesio Bauk gördü, indi qisməti Klesio. Klesio Bauk gözü qapıya almaq. Tekrar zərbə vurmaq, imkan vermədi Amin Seydiyev. Rauf Əliyevə, Abdurrafiq Cərar. Cərar meydan mərkəzini keçir. Rafiq Cərar sağ cantı. Rövlan Muradova Cərar cəmiyyət açısı tərəf baxır. Cərar özü cəmiyyət açısı daxil oldu. Ardı Rafiq Cərar qapı qarşı ötürmə vaxtı indi zərbə olmalı lazım idi amma. Və Klesio Bauk topu ələ keçirdik. Hücum üçün yaxşı imkan var. Klesio Bauk yanında Ferran Lopez var idi yenidən. Klesio topu alır. Rövlan Muradova cəmiyyət açısı da Klesio onun zərbəsi var. Yaxşı keçdi. Vitsa Zonici Rav Əliyev ötürməsə amma. Ekşteyn top gəlmir. Amin Seydiyev. Abdur Rafiq Cərar. Abdurrafiq Cərar topu saxlayaraq ki sol cantda hücuma qoşdu Rövlan Muradov və istiqamət ötürdü topu Rövlan. Rayser başını qaldırıb baxdı Rayser. Hələ ki topu nəzarətdə Rayserin zərbəsi və cəhətdən güclü futbolçudur Fəhmə Muradov Əli isə onu müqayisə etmək olmaz da Divizor üçün adi topmuşundan belə Fəhmənin yıxılması normaldır. Rövlan Muradov. Rövlan. Rövlan. Çalışır Amin Seydiyevdən ikinci futbolçu komanda yoldaşı. Salayev dəstək verdi Aminə və iki nəfərə top aldılar. Aminə fikir verin, qaşlı sağ cünaha. Digauri. Yaxşı ötürmə aldı Ülvis Kendar və Ülvis saxlamadan Stamenkovic'in başı üzeri oynadı. Kocuk. Ülvis Kendar orladı ondan topu ötürə bilir Klesio'ya. Klesio. Hələ ki heç kim yoxdur cərmə meydançasında. Klesio bağlı. Saxlayır top özü də sonaha zərbə. Kənarından zərbə. Juş özü. Altına ataraq. Ben karşısına aldı. Demek ne? Bu solucuna bak. Ferran Lopez.